Ehtimal var ki, Cəmil Həsənli oktyabrın əvvəllərində namizədliyini geri götürsün və seçkiləri boykota çağırsın. Bu sözləri Milli Şura haqqında ən qalmaqallı çıxışları ilə gündəmdən düşməyən Açıq Cəmiyyət Partiyasının lideri Rəsul Quliyev bildirib. Onun proqnozlarına görə seçkilərə çox az vaxt qalmış, Cəmil Həsənli öz namizədliyini geri götürə bilər. Hətta daha irəli gedərək prezidentliyə namizədlərin seçkidə toplayacağı səs faizlərini də deyib. Yeganə bir şəxsin qələbə şansı vardı. O da Rüstəm İbrahimbəyov idi. Onu da Milli Şura qeydiyyat olan mübarizədən uzaqlaşdırdı. Prezident seçkilərində səslər aşağıdakı şəkildə paylaşacaq. İlham Əliyev 72-80% qədər, yerdə qalanlar 16-18%, 2% saxta bülletin. Hörmətli Cəmil müəllimin topladığı səslər 0,2-0,5%-dən artıq olmayacaq. İlqar Məmmədov seçkiləri buraxsalar, o 0,2% səsi ancaq toplayacaq. Əlbəttə İqbal Qazadə və başqaları daha çox səs əldə edəcəklər. Milli Şura seçkilərin saxtalaşdırılmasının qarşısını nəinki ala bilmək, hətta zəif müqamət göstərmək qabiliyyətinə malik deyil. Çünki Cəmil Həsənli insanları ayağa qaldıran bir figur deyil. Onun əsas güvənliyi qüvvə Milli Şura yox, Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Cəbhəçilərin öz rayonlarında belə kiçik miting təşkil edə bilməməsi bir ay müddətində hansısa bir gücə çevriləcəklərinə inanmaq çətindir. Ehtimal var ki, Cəmil Həsənli oktyabrın əvvəlində namizədliyini geri götürsün və seçkiləri boykota çağırsın. Ancaq bu addım gecikmiş addım olacaq. Qeyd edək ki, Rəsul Quliyev bu tip çıxışlarında daha çox Müsavat və Azərbaycan Xalq Cəbhəsi partiyalarını hədəfdə saxlayır. Müsavat Partiyası Başqanının müavini Gülağa Aslanlı Rəsul Quliyevin Milli Şura haqqında dediklərinə şərhsiz münasibət bildirdi. Əvvəla Rəsul Quliyev son zamanlar bir-birindən əksi olan, bir-birindən ziddiyyət təşkil edən müxtəlif bəyanatlar səslənir və sonradan da o bəyanatların heç birinin arxasında real olan bir fakt olmadığı aşkara çıxarılır. Ona görə də mən də bunu növbəti belə bir bəyanat hesab edirəm və sözsüz, şərhsiz deyirəm. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini olan Razi Nurullayev isə Rəsul Quliyevin bu tip çıxışlar etməsini normal qarşıladığını bildirdi. Rəsul Quliyevin bu fikirləri ilə bağlı mən deyə bilmirəm, o nəyə görə belə düşünür, hansı məlumatlara malikdir. Amma hər şəxs ki, əlbəttə ki, mən bu fikirləri yəni sərd olaraq və hesabiyyatı Milli Şurada bölüşüm. Amma Rəsul Quliyevin də özünün nəyisə demək, nəyisə təklif etmək öz haqqıdır, o haqqından da, bu hüququndan da istifadə edir. Cəmil Həsənlinin arxasında Milli Şuranın yox, Azərbaycan Xalq Cəbhəsi Partiyasının durduğu ittihamlarına qarşı partiya sədrinin müavini Razi Nurullayev Cəmil Həsənlini tək Azərbaycan Xalq Cəbhəsi Partiyası yox, bütün Milli Şura üzvlərinin dəstəklədiyini bildirdi. Cəmil Həsənli təkdir, bəli, təşkilat dediyim kimi yoxdur, partiyası yoxdur. Cəmil Həsənlinin namizədliyini Azərbaycan Xalq Cəbhəsi Partiyası da ikəndə razı oldu. Və onun arxasında dayanan qüvvələrdən biri Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır, bəli. Və bununla yanaşı, orada onu dəstəkləyən digər partiyalar. Eyni zamanda Azərbaycan Xalq Cəbhəsi Partiyası Cəmil Həsənlinin arxasında da dayanırsa, Müsavat Partiyası da orada dayanır. Sonda onu qeyd edək ki, Cəmil Həsənlinin vahid namizəd olmasından sonra Açıq Cəmiyyət Partiyası bu qərara qarşı olmuşdur. Hətta Milli Şurada çıxması şayələri yayılmış, ancaq partiya sədri Sülhəddin Əkbər bunu təkzib etmişdi. Nail Mehdi, Vizyon TV.